Rusiyanın paytaxtı Moskvada Vnukovo hava limanı üzərində hava məkanı bağlanıb. Bu barədə TASS məlumat yayıb. Bildirilib ki, hava limanından uçuşlar təxirə salınıb və buna səbəb kimi Ukrayna ordusunun hava limanı istiqamətində pilotsuz uçuş aparatları göndərməsi göstərilib. Gecə saatlarında isə Rusiyanın Kursk şəhərinə pilotsuz uçuş aparatları ilə hücum olub. Bu barədə Kursk vilayətinin qubernatoru Roman Starovoyt məlumat yayıb. O, hücumu Ukrayna silahlı qüvvələrinin həyata keçirdiyini bildirib. Məlumata görə iki pilotsuz uçuş aparatı məhv edilib.